Azərbaycan şəxsiyyətinə salam. Ermənistanın varçapeti, yəni baş naziri Nikol Paşinyan Moskvada və Rusiyanın prezidenti Vladimir Putinlə görüşlər keçirir. Görüşlərin sayını yox, saat nöqteyi nəzərindən vaxtına baxanda bəlli olur ki, Nikol Paşinyanın Putinə deyiləsi həddən artıq çox sözü var idi və hətta adi qaydada standart video çəkilişlər dövründə belə Nikol Paşinyanın Putinə dediklərini sadalasaq, çox vaxt gələr. Bəlli olur ki, müharibədə məğlub vəziyyətə düşmüş Nikol Paşinyan seçki öncəsi çox şeylər istəyir. Bəlkə də həddən ziyada çox şeylər istəyir. Və tək bunları istəmir. Bütün bunların ətrafında danışmaq niyyətimiz var. Elə ona görə də millət vəkili Arzu Nağıyev bugün real intervidadır. Arzu müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Təşəkkürəm dəvətinizə görə, çox sağ olun. Arzu müəllim, Nikol Paşinyanla Vladimir Putinin görüşünə belə əl üstü nəzər salanda, mən sadəcə olaraq bir siyahı seçdim özüm üçün. Bəlli oldu ki, Nikol Paşinyan yeni atom elektrik stansiyasının tikilişi, seçkilərlə bağlı məqamlar, hərbi texniki əməkdaşlıq, Qarabağ ətrafında gedən müzakirələr, hətta COVID-ə qarşı peyvəndi də Rusiyadan istəyir. Və məndə belə təəssürat yarandı ki, konkret olaraq Paşinyan Rusiyaya hər şeyi istəmək üçün getmişdi. Təsəvvür edin ki, siz dediklərinizin hamısı həm iqtisadi, həm siyasi, həm sosial, həm də hərbi məsələlərlə bağlı olan suallardır. Sanki bir dövlətin rəhbəri digər dövlətin içinə girərək həmin dövlətdə məhz bu istiqamətdə bütün bu proseslərdə bir iştirakçı olmasını xahiş edir. Bəli, istər hərbi istiqamətdə bildiyiniz kimi əsas məsələ Ermənistan ordusunun yenidən islahatlara getməsi, yeni silahların alınması, düşünürəm ki, orada da yeni kreditlər və digər istiqamətdə bu danışıqlar ola bilər. İqtisadi məsələlərdə bildiyiniz kimi məhz Ermənistanda yaranmış vəziyyət həm də gələcəkdə atom elektrik stansiyasının ləğvi məsələsi gündəmdədir. Ona görə də yeni enerji mənbələrinin yaradılması istiqamətində müvafiq addımlar atmalıdır. Həm də bu ciddi bir siyasətdir ki, Rusiya məsələn sərmayə yatırmaq üçün bir əməlli başlı yer axtarır və bu da Ermənistan güya həmin bu istiqamətdə bunlara yardım edir. Üçüncü məsələ sosial məsələlər. Bildiyiniz kimi COVID-dən bağlı Ermənistanda hələ vaksinləşmə prosesi başlanmayıb. Yəni bu da cəmaat arasında çox ciddi narahatlıq əmələ gətirən məsələdir. Burada da siyasi gedişlər var ki, ümumiyyətlə gələcəkdə bu seçkilərə gedəndə insanların rifahı məsələsi əsas məqamlardan biri olacaqdır. Buna görə də bu problemlərin həlli mütləq şəkildə lazımdır. Siyasi məsələlər də artıq göz qabağındadır. Əsas Qarabağla bağlı məsələlərdir. Məhz 10 noyabr sazişinin müddəalarının yerinə yetirilməsidir, kommunikasiyaların açılmasıdır. Yəni, bir mənalı şəkildə özünün vassal olduğunu bir daha ortaya qoyur və ciddi bir figur olan Rusiyadan bu istiqamətlərdə özünə köməklik istəyir. Yəni, hər hansı bir sərmayə qoyuluşundan və yaxud bu sərmayənin müqabilində Ermənistanın hansı addım atacağı məsələsi bugün gündəmdə yoxdur. Mən diqqətlə qulaq asırdım məhz Putinlə Paşinyanın görüşündəki bir məqama. İsrarla Paşinyan dırnaq arası əsrlərin dəyişdirilməsi, onların aləmində, ona görə dırnaq arası deyirəm, məhz əsrlərin dəyişdirilməsi ilə bağlı məqamlara çox ciddi üstündə dayanırdı və niyə görəsə ermənilərin aləmində biz hələ də erməni əsrlərini onlara verməmişik. Bu, əgər bu məsələ Rusiyada rəsmi görüş zamanı qaldırılan bir məqamdırsa, bu o demək deyilmi ki, Ermənistanın baş naziri bu məqamdan bir növ alış-veriş obyekti kimi istifadə eləmək niyyəti güdür? Tam razıyam sizdən. Təsəvvür edin ki, minaların xəritəsindən bağlı soru-sual olanda da Ermənistan Xarici İşlər Nazirinin sözçüləri məhz yenə də həmin əsir məsələsini gündəmə gətirir. Bunlar əsir məsələsindən iki tərəfli oyun oynayırlar. Birinci məsələ ondan ibarətdir ki, yəni gələcəkdə seçicinin əsas tələblərindən biri məhz övladlarının geri qaytarmasıdır. Əsas məqam budur. Yəni bu hansı ad qoya bilərlər ki,
10 noyabrdan sonra ümumiyyətlə bu şəxslər, əskər deyim və yaxud zabit deyim, onlar Azərbaycan ərazisində nə işləri var idi? Məhz bu günahlarını yumaq üçün bunlara əsir adının geyindirilməsi, bu donu geyindirilməsi çox vacib məsələdir. Çünki bu seçki üçün mühüm məsələdir. Digər məsələ bu dünyaya bir mesaj verirlər ki, güya insan haqları tapdalanır, Azərbaycan ərazisində əsir və hərbi əsirlər saxlanılır. Siz də gözəl bilirsiniz ki, hərbi əsir hərbi əməliyyatlar keçiləndədir. Lakin terrorçuların həbsi, bu antiterror əməliyyatları vasitəsilə ələ keçirilən terrorçulardır. Və bunların hər biri haqqında cinayət işi qaldırır. Üçüncü məqam ondan ibarətdir ki, bu minalarla bağlı ümumiyyətlə söz söhbətdə güya ki, bu əsir girovlardan dırnaqarası əsir girovlardan istifadə məsələsi var ki, yəni xəritələrin müqabilində güya bu əsir girovları biz onlardan ya təhvil veririk, ya xəritə istəyirik. Bunlar hamısı siyasi gedişlərdir. Düşünürəm ki, birinci qərbə hesablanıb, ikinci məsələ Rusiyanın o zəif bəndi kimi hesablanır. Üçüncü məsələdəki ondan ibarətdir ki, gələcək seçkilərdə elektorata müəyyən qədər təsir etmək üçün, yəni insan o zəif bənddən bunlar istifadə eləyir. İnsanların özü haqqında, sonra seçicilərin övladları, digərləri haqqında belə addımlar atmaq bu siyasi gedişlərdir. Siyasi nöqteyi nəzərdən seçkilər Ermənistan üçün çox vacib bir məqamdır, bəlli məsələdir və hər halda mən familiyalara baxıram. Paşinyan, Kaçaryan və Abramyan. Kaçaryan bəlli məsələdir ki, Rusiyadan çox yaxşı münasibətləri var idi. Ara Abramyan Rusiya ermənilərinin lideridi. Paşinyan hal-hazırda baş nazirdir. Və ola bilərmi ki, məhz Paşinyan bu iki nəfəri, Kaçaryanla Abramyanı özünə çox ciddi rəqib gördüyündən Rusiya daha yaxın, daha isti, daha belə ən sadiq, vassal kimi özünü göstərmək niyyəti ilə bu gediş edir ki, növbəti kart blanşları qazansın. Fikar bəy, ümumiyyətlə Paşinyanı əvəz edə biləcək namizət olsaydı, çoxdan ya onu devirmişdilər, ya istifaya göndərmişdilər. Bugünkü gün üçün dediyiniz Ara Abramyan, Rusiyada yaşayan ermənilərin güya lideridir. Bunu Rusiya istəyə bilər, lakin Qərb bunu qəbul edə bilməz. Çünki bir mənalı şəkildə Ermənistanın geosiyasi vəziyyətinə görə Qərbin də müəyyən qədər razılığı alınmalıdır. Çünki gələcəkdə onu prezident kimi və yaxud başnazir kimi qəbul etmək üçün Qərb buna dırnaqarası xeyir duasını verməlidir. Digər namizət Kaçaryan. Kaçaryan bildiyiniz kimi Səhra komandirliyindən başlayaraq əli qana batmış, Azərbaycan xalqının düşməni, eyni zamanda soyqırımların iştirakçısı, sadəcə olaraq o siz dediyiniz onların onun kart blanşı bir dənə bütün dünyaya yayıb ki, bu cənab Putindən dostdur. Bu faktordan istifadə edərək bir mənalı şəkildə 2008-ci ildə konstitusiya əleyhinə olan cinayəti onun üzərindən götüzdürmək və bu proseslər Kaçaryanı müəyyən qədər üzə çıxartdı. Lakin bu gün Kaçaryan və Paşinyan müqayisəsində Paşinyanı 44% dəstəkləyirlər. Belə bir statistika var. Yəni Kaçaryan isə son 2 ildən öncə olan bütün cinayətlərdə iştirak edib. İstər Dağlıq Qarabağ ərazisində, istər Ermənistan ərazisində və nəyin bahasına olur olsun o axtarışda olan bir şəxsdir. Hər hansı bir demokratik qüvvələr və yaxud Azərbaycan Interpol xətti ilə onu hansısa dövlətin ərazisində həbs etmək imkanına malikdir və bu da baş verə bilər. Buna görə də inandırıcı görünmür ki, bir mənalı şəkildə Kaçaryan məhz bu hakimiyyəti Paşinyanı əvəz edə bilsin. Bundan da ciddi fiqurlar var idi. Məsələn, Təhlükəsizlik Xidmətinin rəisi həm perspektivli idi, həm cavan idi, eyni zamanda Rusiyanın kadrı idi, Vanisyan vardı. Ondan sonra çox ciddi əlində maddi vəsaitə malik olan Çarukyan vardı. Bundan əvvəl qan içən bir Vazgen Manukyan vardı, hansı ki, bütün müxalif qüvvələri də birləşdirməyə çalışırdı və birləşmişdi də. Bundan əvvəl Sarkisyanın özü vardı. Eyni zamanda çox loyal həm Qərbin və Rusiyanın nə deyəndə baş üstə deyən prezidentlər Sarkisyan var. Yəni, bütün bu baxımdan üzə çıxartdıqları bu üç nəfərin içində bugünkü gün yenə də ən ciddi fiqur kimi güclü görükən məhz Paşinyanın özüdür. İnandırıcı görünmür ki,
baxmayaraq ki, istər o Azərbaycanın son vaxtlar düşmənçilik edən, əvvəl də düşmənçilik edən Poznerə verdiyi açıqlama və yaxud Sputnika verdiyi açıqlama və bunların hamısı Kaçaryanın faşizm ideyasını özü üçün bayraq seçən bir şəxs olduğu, siyasətçi olduğu göz önündədir. Nicdədən misal gətirir, özünü ona oxşadır və s. Ona görə də inandırıcı görünmür ki, bugünkü günə, məsələn, Koçaryanla Paşinyana səs verən olsa, Koçaryan hansısa səs götürər, baxmayaraq ki, indi onu, onların özü və ətrafı deyir ki, Rusiya onu dəstəkləyir. Rusiya ümumiyyətlə, regionda açar figurlardan biridir. Bu necə ola bilər ki, məhz Koçaryanı seçməklə, seçdirməklə ən Azərbaycanın qatı düşmənlərindən biri olan Koçaryanı Azərbaycanla bilir ki, bir mənalı şəkildə problemlər yarana bilər. Yəni, son vaxtlar onsuz da cəhd edirlər ki, bizim aramızı vursunlar müxtəlif istiqamətlərdə. Buna görə də inandırıcı görünmür ki, Koçaryan bugün Paşinyana alternativ olaraq seçkiyə gedə bilər. Lakin bu inandırıcı görünmür. Deməli, onda belə demək olarmı ki, məhz Paşinyanın yenidən baş nazir postuna gətirilməsi seçkilərdən sonra ümumiyyətlə, regionda planlaşdırılan layihələrin həyata keçirilməsi üçün lazım olan addımlardan biridir. Mən düşünürəm ki, Paşinyan son vaxtlar sülhlə bağlı bir sıra açıqlamalar verir. Yəni, istər kommunikasiyaların açılması, Moskvada Azərbaycan, Rusiya və Ermənistan rəhbərliyi səviyyəsində aparılan danışıqlar, söhbət başnazirlərin, mavinləri səviyyəsində gedir. Bu proseslər baş verdiyinə görə, bu danışıqların getdiyinə görə çalışırlar ki, bu proseslər biraz ləngisin. Çünki bugün o sülhdən danışan Paşinyana qarşı həmin o birləşmiş müxalifət deyilən qüvvələr o addımları atacaq ki, bu istər Türk dünyasından, istər Azərbaycanla, istər həm regional beynəlxalq səviyyədə sülhə addım atır. Yəni, Qazax tərəfdən açılacaq kommunikasiya, Zəngəzur dəhlizi və bir sıra istiqamətdə bu sülhdən çox danışdı. Sülhdən danışanda da təbii ki, bunu adi seçici qəbul etsə də, regional güclər, bəziləri, eyni zamanda Ermənistanın özündəki radikal qüvvələr bunu qəbul etmir. Buna görə də məhz Paşinyanın bu atdıqları addımlar kiməsə xoş gəlmir. Məhz gəlmədiyinə görə də ola bilsin müəyyən qədər o hörmətdən düşə bilər, müəyyən qədər. Lakin mən belə zənn edirəm ki, seçkilərdən sonra dərhal o artıq bu dedikləri addımların hamısını həyata keçirməlidir. Hətta Qarabağ ərazisində olan separatçılara qarşı da müvafiq addımlar atacaq. Yəni, əgər gələcəkdə Azərbaycan və erməni xalqının bir-birinə inteqrasiyasını deyək və yaxud dostluq şəraitində yaşamaq deyək və yaxud Azərbaycan ərazisində yaşayan ermənilərin Azərbaycan vətəndaşlığını qəbul etməsi və bu istiqamətdə atılacaq addımları desək, mən düşünürəm ki, əsasən bu seçkilərdən sonra olacaq. Bugün elə bir uzun vaxt da qalmayıb, təxminən bu aprelin 20-sindən 5-inə qədər bu tam şəkildə istefaya getməlidir, baş nazirliyi özündə saxlamalıdır və artıq necə deyirlər, Moskva görüşündən başlamış seçki marafonunu belə deyərdim, davam etdirəcəkdir. Amma hər bir halda məhz bir daha Paşinyanın rəsmi Moskvadakı görüşü onun bir daha boyunduruq altında olmasına bir işarə idi. Çünki mən yenə həmin o siyaha baxıram, hətta hərbi texniki əməkdaşlıq və ordunun yenidən quruculuğu məndə belə bir təəssürat yaradır ki, Paşinyan çomağı yenə də əlindən qoymaq istəmir. Düzdür, biz deyirik ki, bəlkə bu adam sülhə doğru daha meyillidir, amma sanki məhz ordunun da yenidən ikinci dəfə yaradılması bir növ revanşist ideyaların hələ də bunlarda olmasından xəbər verir. Bilirsiniz, bunun özü də bir siyasi gedişdir. İqtisadiyyatı məhvə uğrayıb, siyasət yoxdur. Bilirsiniz ki, iki dəfə buraxdığı siyasi səhvə görə bunu istifaya dəvət etdilər. Həm noyabr hadisələrində imzadan sonra, eyni zamanda fevralda da o necə deyərlər, baş qərargahın rəisinə qarşı olan və ordunun ümumiyyətlə, hərbi çevriliş cəhdinə görə. Digər məsələ iqtisadi məsələlər. Yəni, bugün o məcburdur ki, artıq xarici dövlətlər sərmayə qoymaq istəmir. Çünki dağılmış bir iqtisadiyyat sabahsı günə hər hansı bir
necə deyim, xoş bir məram yox. Digər məsələ Türkiyə ilə sərhədin açılmasının əleyhinə çıxışlar. Məlum məsələdir, bu gün onları bu bəladan çıxardaca biləcək bir neçə addımlar var. Türkiyə ilə sərhədin açılması, Zəngəzur dəhlizi vasitəsilə ümumiyyətlə birləşib qərbə, eyni zamanda Avropaya əksinə olaraq bu tərəfə çıxışlar, müxtəlif istər qaz, istər neft kəmərləri vasitəsilə İrandan aldığı qazın əvəzinə Azərbaycanla bunu həll etmək. Yəni, bu məsələlər olduğuna görə bugün ora sərmayə qoyuluşu da bilir ki, əsas məqam bundan ibarətdir. Buna kömək edə biləcək qüvvə də məhz Rusiyadır. Eyni zamanda Azərbaycan və Türkiyə ilə açıla biləcək kommunikasiyalardır. Hərbi cəhətdən bildiyiniz kimi elə bir vəziyyət yaranıb ki, Rusiyadan başqa buna heç kim kreditlə hər hansı bir silahı verməyəcək. Rusiyada verdiyi kreditin əvəzinə, heç bir vaxt ondan vəsait tələb etmir əvəzinə, hansısa iqtisadi məsələlərin, istər digər məsələlərin həllini götürür. Yəni, düz buyurursunuz, yəni vasal olaraq qalır, eyni zamanda o boyunduruq deyilən məsələdə bu bir mənalı şəkildə Rusiyanın əlindədir. Çünki Qərb bugün müəyyən qədər onu siyasi cəhətdən dəstəkləsə də, iqtisadi cəhətdən dəstəkləmək fikri yoxdur bugünkü günə. Çünki Azərbaycan ola-ola onlar Ermənistana hansısa silahı versinlər, eyni zamanda siz dediyiniz kimi revanşa bir imkan yaratsınlar, bu necə, inandırıcı deyil. Lakin bu da elektorat üçün oynamalıdır ki, bəli, bunda güya revanş ideyası var. Təbii ki, uduzmuş bir necə deyirlər, dırnaq arası sərkərdə kimə lazımdır ki? Buna görə də bu məcburdur ki, o oyunları oynasın. Yaxşı, bəs əgər konkret olaraq Rusiyadan belə dəstəkləri almaq və eyni zamanda seçkidə qalib gəlmək niyyəti varsa Paşinyanın, o fikirləşmirikmi ki, məhz Qərb ona qarşı da konkret hansı addımları ata bilər, hətta seçkilərdə qalib gəlsə belə, bu məsələ heç də sakitliklə bitən deyil. Çünki Qərbin özünün də maraqları var. İlqar bəy, bilirsiniz, iyun ayının 20-sinə çox az vaxt qalıb. O deyilən məsələlərin heç asını bu bir aya həll edə bilməz. Bu, sadəcə olaraq istəkdir, niyyətdir, məramdır, məqsəddir. Bunu demək başqa məsələ. Bunların həyata keçirilməsinin bu iki ayda gözlənməsi tam başqa məsələdir. İnandırıcı görünmür ki, o istədiklərinin hamısını iki aya həyata keçirə bilər. Yəni, may, iyunun 20-si də bunların dediyinə görə siz təsəvvür edirsiniz ki, bir aya ordu quruculuğu nə deməkdir, iqtisadiyyat nə deməkdir və yaxud hansısa elektrik stansiyasının, atom elektrik stansiyasının özü tikilişi nə deməkdir? Bunlar gülüş bir məsələlərdir. Bunlar hamısı adi, sadə elektorat üçün nəzərdə tutulmuş bəyanatlardır. Qərb də bunu gözəl başa düşür. Qərb də bilir ki, hələ bunlar bəyanatdan o tərəfə keçmir. Konkretləşmə məsələsi olanda Qərbin artıq biz atdığı addımların şahidi olacağıq. Deməli, onda yekunlaşdırsa belə çıxır ki, məsələn Paşinyanın Moskva səfəri yalnız öz yerini möhkəmlətmək. Təbii. Təlimat almaq, eyni zamanda bir mənalı şəkildə özünə bir dəstək alıb seçki marafonunu başlamaq. Seçki marafonunu başlayır, əmindir ki, qalib gəlir. Bilirsinizmi, bu seçkidir. 100% əminlik olmasa da bu başa düşür ki, Rusiya kimi bir nəhəng, bunu dəstəkləyən bir dövlət bunun arxasında dursa, o yerdə qalanlara bu istənilən vaxt Rusiya Kaçaryana da deyə bilər, dayan, dur. Abramyana da deyə bilər, dur. Ona görə də bu məqsədlə bu addım atıb. Və seçkilərdə qalib gələndən sonra hətta həmin o əsas rəqiblərə də dur komandası verildi və ondan sonra artıq Paşinyandan regiondakı problemlərin həllində yavaş-yavaş belə üzü yola bir adam kimi... Təbii ki, bəli, son vaxtlarda, ümumiyyətlə, əvvəlcə də görünürdü ki, Paşinyan diktə ilə hərəkət edən başnazirdir. Çünki o diktəsiz bir-iki dəfə o öz xəttindən çıxdı və onun, necə deyirlər, payını aldı. Və iki dəfə o hətta imzasına hörmət etmədi. Ona görə də o payını aldı. Bu, bilir ki, Rusiyanın diktəsi bunun üçün çox vacib məsələdir. Mən minnətdaram, sağ olun. Çox sağ olun. Siz sağ olun, minnətdaram mən. Uğurlar. Sağ olun. Millət vəkili Arzu Nağıyev Real intervjuda qonağımız idi və Arzu müəllimə biz Paşinyanla Putinin
görüşü barəsində danışdıq və həqiqətən də vaxt az qalıb gözləməyə dəyər və seçkilərdə Ermənistanın nələrin baş verdiyini görəndə həqiqətən də başa düşəcəyik ki, kim hardadır. Salamat qalın, əsas odur.